Salam, hər vaxtınız xeyir. Mən Murad Əsayev, Progressiv Psixologiya Mərkəzinin rəhbəri, psixoloq konsultant. Bugünkü mövzumuz sizinlə insanın həyatda hədəfləri, arzuları, istəkləri mövzusudur. İnsan həyatda təbii ki, bir dəfə doğulur, bir dəfə yaşayır və bu bir dəfə içərisində maksimum şəkildə hədəflərini qoyub və ona çatmaq arzusunda olur. Belə bir istər-istəməz cəmiyyət də bu insana bu cür təkan verir, bu cür istəkləri olur ki, hər birimizin doğuşdan ta yeniyetməli dövrünə, işgüzarlıq həyatımıza qədər bu mərhələlərdən keçirik. Biz düşünürəm ki, ümumiyyətlə cəmiyyətdə müşahidələr nəticəsində və insanlarla söhbət nəticəsində bunu deyə bilərəm ki, əsasən gənclərimizdə belə müşahidə edirik ki, biraz önce kifayət qədər çox hədəfsizlik, məqsədsizlik, istəklərinin ümumiyyətlə reallaşması uğrunda hardasa mübarizəyə motivasiyasızlıq, yəni mübarizə aparmağa artıq yorğunluq hiss olunur. Adından məlum olduğu kimi hədəf orada mütləq istəklərin güclü olması, motivasiyanın, həvəsin, arzuların mütləq şəkildə böyük olması deməkdir və hədəf haqqında elə bir hisslər yaşamalıdır ki, insan qoyduğu məqsədlərə çatmaq üçün elə bir addımlar atmalıdır ki, insanın bütün həyatına, bütün ruhuna, psixologiyasına maksimum dərəcədə inandırıcı təsir edə bilsin. Amma bu kimi yollara getməyəndə baxırıq ki, biraz artıq 4-cü kursa gəlib çatır və 4-cü kursda kim olacağını soruşanda artıq insanlar, gənclər bilmirlər, özlər də bilmirlər. Nə üçün mən bu sahədə, ümumiyyətlə bu sahəyə niyə gəldiyim haqqında soruşanda özlər də bilmirlər ki, nə deməlidirlər, nə etməlidirlər. Artıq gələcəkdə 5-6 ildən sonra harada özünüzü görürsünüz sualına artıq ümumiyyətlə cavab vermək çətinliyi şəkildə. Ona görə də təbii ki, burada valideynlərimizin də çox böyük günahları var. Onlar kiçik yaşlarda uşaqlara birbaşa müdaxilələr etməsələr, birbaşa onları yönətmək üçün təsirlər göstərməsələr, uşaqlarda bəlkə də seçimlərini özləri düzgün edə bilərdilər. Ona görə də valideynlərimizdən birinci xahişimiz öz evladlarınızın seçimlərində, potensiallarında düzgün tərəfdən yönətmək lazımdır. Seçimlərini düzgün qiymətləndirmək lazımdır. Həqiqətən də o seçim istiqamətində o adamın potensialı varsa, sizin artıq o maraqlarınıza uyğun olub olmamaq egoistik yanaşmanızı biraz axsatmağınızı istəyərdik. Çünki insan elədir ki, onun hədəfi, işi, istədiyi sahədə olanda, istədiyi istiqamətdə özünü görəndə, o çox nə qədər problemləri olsa da, nə qədər sıxıntılar olsa da, o qədər həvəsli gedib gələcək, o qədər həvəsli işləyəcək və ambisiyalarından çox güclü şəkildə inkişafı istifadə edə biləcək. Amma görürsünüz ki, insan hər bir şəraiti var, hər bir sahədə, istədiyi sahədə fəaliyyət göstərir, maddi tərəfdən də inkişafı normaldır, amma özünü tam olaraqdan tapa bilmir, tam olaraqdan sərbəst hiss eləyə bilmir. Bəzən isə tam əksinə, insanlar da var ki, çox kiçik belə deyə, məvacib qarşılığında işləyirlər, amma görürsünüz ki, onların qarşılarına qoyduqları o məqsəd yönlülük onlar üçün gələcəkdə edəcəkləri onlar üçün həyat missiyasıdır, həyat arzularıdır. Düşünürəm ki, insanın qazanacağı maddi tərəfdəki pul və ad şöhrətdən daha vacib olan məsələ həmin insanın ümumiyyətlə cəmiyyətə, insanlara faydalılıq əmsalının olmasıdır. Bir insanın əgər özündən başqa heç kəsə faydalı olmayacağı düşüncəsi olsa, bundan təhlükəli və dağıdıcı düşünürəm heç bir şey ola bilməz. İnsan yaradan tərəfindən çox şaxəli yaradılıb, insan özündən başqa humanistik duyğularla yaradılıb, ətrafdakı insanlarla vəhdət şəklində yaradılıb və təkcə biz cəmiyyətdə ailəmizdən cavabdeh deyilik. Ətrafdakı insanlardan da, onların da müəyyən baxımdan inkişafında özümüz ilə paralel şəkildə görməyimiz lazımdır. Yəni, bunu nə üçün deyirəm? Hədəf seçəndə, məqsəd qoyanda qarşımıza bu kimi faktorları mütləq şəkildə nəzərə almaq lazımdır. Birinci növbədə uşaqlıq vaxtda biraz bu tərəfdən düzgün istiqamətləndirmə olmalıdır. Seçim qoyanda, hədəf qoyanda gənclərdə, uşaqlarda mütləq baxmalıyıq ki, onlar qarşılarındakı məqsədlərində egoistik deyil.
deyək ki, misal üçün, böyük maşınım olsun, böyük evim olsun, böyükdən başqa sənin varlığın, flankəs olaraqdan varlığın bu insanlara, bu millətə, bu vətəndaşlara, dünyaya ümumiyyətlə hansı irəliləyişlər gətirə bilər, hansı irəliləyişlər gətirir? Yəni, sənin hədəfin dağıdıcıdırmı, yoxsa qurucudurmu? Yəni, bu kimi suallara mütləq şəkildə kritikalar, təmbih edici yanaşmalar olmağı vacibdir. Ona görə də məqsəd yönlü, hədəfli şəkildə yaşamağın vacib olduğunu düşünürük. Hər bir insanda bu olmalıdır. Olmasa əgər güclü motivasiya qaynağımız olmayacaq bizim, həyatda insanın inanc, motivasiya və bir neçə buna bənzər güclü psixologiyada depolar olur. Bu depolardan güclü hesab etdiklərimizdə motivasiya qaynağıdır. Bu resurslar get-gedə azaldıqda, ümumiyyətlə, hər şeyim var, bilmirəm, neynirəm və yaxud da gedirəm Allah kərimdə görək, hara doğru gedib çatacağım, niyə bura getdiyimi belə bilmirəm kimi suallar, dağıdıcı suallardır. Bu insan həm özünə, həm həyata, həyatdakı insanlara, ətrafına, ailəsinə çox dağıdıcı təsir göstərəcək. Bunların olmaması üçün məqsədi yönlə yaşamaq olmalıdır, arzularımız olmalıdır, hədəflərimiz olmalıdır və bunların hamısı quruculuq istiqamətində olmalıdır, yaradıcılıq istiqamətində olmalıdır, insanlara xidmət ediciliyi tərəfdən istiqamətlənməlidir ki, bu olmazsa əgər biz həyatda hansısa bir kiçik həzlərə, narkotikalara, spirtli içkilərə və bənzəri hallara aludə olacaq və həyatımızı məhv edib gedəcəyik. Bu və buna bənzər mövzulara sizinlə bölüşəcək biz inşallah. Ona görə də bizi izləyin. Çalışaq ki, hədəfli, məqsəd yönlü arzular ilə yaşayan insan olaq və bunları da qeyd etdiyimiz kimi ətrafdakı cəmiyyətimizin, insanlarımızın, ailələrimizin xeyri üzrə, xeyri istiqamətində qurmuş olaq. Bəs ondan sonra həm özümüzə, həm bütün kainata, həm yaradanın özünə qədər böyük bir sevgi ilə qarşılığa alacağımı düşünürəm. Uğurlar hər kəsə.